Azərbaycanda isə təbiətin şıltaqlığı təsərrüfatçıları çətin vəziyyətə salıb. Aylardır davam edən quraq hava şəraiti kənd təsərrüfatının digər sahələrində olduğu kimi çayçılığa da təsirsiz ötüşməyib. Çayçılıqda məhsuldarlığın aşağı düşməsi və süni suvarmaya çəkilən xərclərin artması hazır məhsulun bahalaşmasına səbəb olub. Aynəsin Cənub Bürosundan Esmira İsmailovanın reportajı. May ayından bəri davam edən quraq hava şəraiti çay plantasiyalarında kolların vegetasiyadan qalması və bir çox hallarda yanması ilə nəticələnib. Fermerlər illər boyu becərdikləri plantasiyaları mühafizə etmək üçün min zəhmət bahasına sahalara su çıxarsalar da vəziyyət gərgin olaraq qalır. Bu çay belə bir bitkidir ki, bu suvarmadan əlavə gərək buna yağış suyu ilə də ya qurun suyu ilə götürər başqa suyu. Bu çay inkişaf eləyir. Amma bu illər sırf suvarmanın hesabına qaldığı üçün bu kollar bugünə düşür, bu vəziyyətə düşür. Bu belə uzun davam eləyərsə, bəlkə də bu çayın hamısının qurumasına gətirib çıxara bilər. Artıq quraqlığın acı nəticələri göz qabağındadır. Əksər kollar quraqlığa davam gətirməyərək sıradan çıxıb. Quraqlığın növbəti yığımın gecikməsinə də səbəb olub. Bu isə açıq-aşkar məhsuldarlığın aşağı düşməsi, maya dəyərinin bağlanmağı deməkdir. Ekspertlər də belə düşünür. İlk növbədə məhsuldarlığın aşağı düşməsinə, çay sahəsinin suvarma üçün çəkilən xərclərin artmasına və bu suvarma sistemlərlə çay sahələrini təmin etmədikdə qismən də çay sahələrinin sıradan çıxmasına səbəb ola bilər. Ən azı gündə 8 saatlı iş rejimi üçün 100-120 litr yanacağın istifadə olunmasına səbəb olacaqdır. Bu da ki, çayın maya dəyərinin müəyyən qədər öz təsirini göstərəcək. Bu il ərzində 60 hektar məhsuldar çay sahəsindən ilk 2 yığımda cəmi 54 ton yaşıl çay yarpağı toplanması Lənkəran şəhər icra hakimiyyətini də ciddi narahat edir. Ötən illə müqayisədə bu il hələlik məhsuldarlığın 30-40% aşağı olması, üstəlik suvarmaya çəkilən xərclərin artması hazır məhsulun qiymətinə də təsirsiz ötüşməyəcək. Xatırladaq ki, ötən il Lənkəranda 135 ton yaşıl çay istehsal edilmişdi.